14 noyabr Ümumdünya Diabetlə Mübarizə Günüdür. Bu tarix 1991-ci ildən başlayaraq hər il məşhur Kanada fiziologu Frederick Banting-in doğum günündə qeyd olunur. Frederick Banting professor John MacLeod-la birlikdə insulin hormonunu kəşf edib. Bu günün qeyd olunmasında məqsəd isə diabetlə bağlı qlobal məlumatlığı artırmaq və bu xəstəliyin inkişafının qarşısını almağın yollarını axtarmaqdır. Azərbaycanda diabetdən əziyyət çəkən xəstələrə ciddi dövlət qayğısı var. Heydər Əli Fondu isə 2004-cü ildən başlayaraq diabetli uşaqlara ən yüksək qayğı layihəsini həyata keçirir. Dünyada milyonlarla insan diabet xəstəliyindən əziyyət çəkir. Azərbaycan da dünyanın bir parçasıdır və ölkəmizdə bu xəstəliyindən əziyyət çəkənlərə xüsusi dövlət qayğısı var. Prezident İlham Əliyevin səhiyyəyə diqqəti sayəsində Azərbaycanda diabet xəstəliyinə qarşı mübarizə istiqamətində də mühüm tədbirlər görülür. Şəkərli diabet xəstəliyinə tutulmuş şəxslərə dövlət qayğısı haqqında qanunun tətbiq edilməsi barədə fərmana uyğun olaraq 2005-2009-cu illər üzrə şəkərli diabet üzrə dövlət proqramı qəbul edilib və uğurla həyata keçirilib. 2010-cu ildə isə növbəti illər üzrə 2011-2015-ci illər üçün şəkərli diabet üzrə tədbirlər proqramı təsdiqlənib. Bu proqram çərçivəsində ölkəmizdə ilk dəfə olaraq bütün xəstələrə özünə nəzarət vasitələri, qlukometrlər və test sistemləri pulsuz paylanılıb. Onların dərman təchizatı ilə bağlı uzun illər davam edən problem aradan qaldırılıb. Regionlarda da diabet mərkəzləri yaradılıb, xəstələrin dərmanla təminatı pulsuzdur. Azərbaycanın birinci vitse-prezidenti Heydər Əli Fondunun prezidenti Mehriban Əliyevanın səhiyyə ilə bağlı layihələri bu istiqamətdə də özünü göstərir. Fondun uşaqlarımızın sağlamlığı üçün atdığı mühüm addımlar fundamental xarakter daşıyır. Diabetli uşaqlara ən yüksək qayğı layihəsi də ilk növbədə xalqımızın genofondunun qorunması kimi mühüm və son dərəcə ali məqsədə xidmət edir. 2004-cü ildən həyata keçirilən diabetli uşaqlara ən yüksək qayğı proqramı çərçivəsində diabet xəstəliyindən əziyyət çəkən 14 yaşındakı uşaqların insulinlə təminatında mövcud problemlər aradan qaldırılıb. Fond həmin uşaqları şəkər ölçən aparat və insulin preparatları ilə təmin edir. Danimarkanın dünyada yüksək keyfiyyətli insulin istehsalçısı kimi tanınan Novo Nordisk şirkəti 2004-cü ildən Heydər Əli Fondunun diabetli uşaqlara ən yüksək qayğı layihəsində tərəfdaş kimi çıxış edir. Bu fəal tərəfdaşlıq ölkəmizdə qeydiyyatda olan uşaq və yeniyetmələrin insulin probleminin həllinə kömək edir. Heydər Əli Fondu BMT-nin təşəbbüsü ilə 2007-ci ildən başlayaraq Dünya Diabet Kampaniyasına qoşulub. Ümumdünya Diabetlə Mübarizə günündə Heydər Əli Fondunun binası BMT-nin rəmzi olan mavi rənglə işıqlandırılır. Mavi rəng bütün millətləri birləşdirən səmanı əks etdirir. Məqsəd dünya ictimaiyyətinin diqqətini sağlamlığa ciddi təhlükə mənbəyi olan diabetə yönəltmək və onun qarşısını almaq səylərini artırmaqdır. 2010-cu ilin sentyabrından Heydər Əli Fondunun dəstəyi ilə diabetli uşaqlarla bağlı növbəti layihə həyata keçirilir. Fondun Sanofi Avensis şirkəti ilə birgə həyata keçirdiyi bu layihənin məqsədi az təminatlı ailələrdən birinci tip şəkərli diabeti olan 18 yaşa qədər pasiyentlərin Apidra insulin preparatı ilə təmin edilməsidir. Beləliklə, Heydər Əli Fondu ölkəmizdə şəkərli diabetdən əziyyət çəkənlərə dövlət qayğısına əsaslı dəstək verməklə həm də sağlamlığımızın və genofondumuzun qorunmasında yaxından iştirak edir.